Selam əziz dostlar, kanalıma hoş geldiniz. Bugünlər mən sizlərlə çəkdiyim bütün şəkilləri göstərirəm. Part 2-ni çəkirəm. Part 2-də əziz dostlar, bu qədər şəkil qalıb, onları göstərəcəm. Yəqin ki, part 3-də olacaq, çünki bunların hamısını 10 dəqiqədə, 11-12 dəqiqədə göstərmək məncə mümkün deyil. Hələ olaraq da danışıram da. Gəlin, başlayaq. Birinci şəklim əziz dostlar. Gözəl çəpərdə oturan bir pi şəklin gün batımını izləyir. Qabaqlar əziz dostlar, yadınızdasa profil şəklim buydu. YouTube-dakı profil şəklim uğur böcəyi şəkli deyildi. Buydu. Sonraki şəkil əziz dostlar, şirin şəfli bir qız var. Sonraki şəkil əziz dostlar, gözəl, qırmızı güllü, şərfli, şərf yox, belə bantikli və qırmızı pomadalı bir qız var. Sonraki şəklim əziz dostlar, sonraki şəklim haqqında çox danışmaq istəmirəm. Çünki biraz pis alındığını qəbul etmək istəyirəm. Sonraki şəklim isə əziz dostlar, çox xoşuma gəlir yenə. Burada əsas diqqətimi çəkən şey pomponlu gözəl papaq və gözəl qısa saçlar. Əziz dostlar, bu mənim uşaq şəklimin, uşaq vaxtımın şəklidir. Buna əziz dostlar, mən bir də evimizdə tərtibəli şəkil var. Onun içində bu şəkil var. Onu indi şey eləmişdim, çəkmişdim. Bu məncə mənə oxşuyur. Əziz dostlar, bunu çəkdiyim şəkillər part 1, yəni heylə bir şey eləmişdim. Aysun İsmailova yenə göstərmək istəyirəm onu, çünki çox gözəldir. Yenə özümü yaddan çıxartmadım əziz dostlar, yenə mənim öz şəkilim. Sonra isə əziz dostlar, vampiri oxşayan bir qızımız var belə. Qırmızı, qara paltarlı, başında topuz yığan. Mənə vampirləri xatırladır. Dın, dın, dın. Burada da yenə açıqlı, gözəl bir qız var. Əziz dostlar, sonraki şəklimə bayılmışam bir sözlə. Gözəl iki dənə şirin ay şəkli. Əziz dostlar, mən bu şəklə bayılıram. Hamısına bayılıram, amma ən çox buna da bayılıram. Ən çox sevdiyim şəkillərdən biridir, deyək. Çox gözəldir, əziz dostlar. Uğur Böcəyi Kara Kedinin Aşk Tanrısı bölümündə olan Uğur Böcəyi Kara Kedi. Yəni, Lady Noy kapışmasını çəkmişəm. Miki, Miki, Mimi, Mimi. Və əziz dostlar, My Little Pony. My Little Pony. Dın, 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 My Little Pony. Dın, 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 dın. Bunu çəkmişəm əziz dostlar, bunu. Məncə oxşuyub. Əziz dostlar, çəkdiyim bütün şəkilləri göstərdim. İndi isə artıq sağollaşmaq vaxtıdır əziz dostlar. Sağ olun, salamat qalın və kanalıma abunə olub, like atmağı unutmayın. Sağ olun, salamat qalın.